Salam. Salam. Təbiyyətin mühafizə müfəttişi Baloğlanov. Laf yaxşı. Siz burada ne inirsiniz? Mən? Mən də elə təbiyyət həvəskarıyam da. Həm də şəkil həvəskarıyam. Bilirsiniz, uşaqlıqdan elə rəngli şəkillərdən xoşum gəlir. Quş şəkli, heyvan şəkli. Bir dəqiqə burada, burada olmalıydı. Mən var, buyurun, bax. Elə mən də şəkil həvəskarıyam. Ancaq belələrinin